sözü, Sərxanın adını çək. Mənə atırsan sözü, mənim adımı çək. Heç kimin adını çəkmirsən, sən onda mumla. Bu xadını oy ver, danışqına. Çox heyf, insan nə boyda belə şişər mi deyim, bilmirəm nə deyim. Bunun adını nə qoyum mən? Nə qoyum da bunun adını? Sadəcə mənə bilsə təsir edən nədir? Mənə təsir edən odur ki, mən həmişə yanında olmuşam. Понимаешь, mənə o abidin gəlir. Özü də gülüm, klinusiya, ya tibə qvarıyım. Mən onunla danışanda, həqiqətən bu sponsor məsələsi, sənə demişdim də yüngül var, o rentakar məsələsi. Ki sponsor durmaq istəyirik, istəyirik, o, bir Vüsalən demişlər, bir obursun demişlər. İndi onun söhbəti gedmir deyə, Vüsalən söhbəti gedir deyə, mən Vüsalən adını çəkirəm. Ona görə canım gözüm, biraz sadə olun. Sən, deməli, mən çox üzr istəyirəm, siyah sancaq buradadır, o da onlarda dostum. Sən böyüklük elə, Shine Life 393. Mən böyüklük edirəm, mən böyüklük edirəm demirəm. Mən köməkçi ilə danışan kimi Vüsalə yığdı məni. Canım, gözüm, falan beş məkan, budur, budur, budur. Niyə görə mən telefona cavab vermirəm, köməkçim cavab verir. Budur, budur və budur, buduvarı, budur, budur. O budur, buduvarı danışmıram, hələ ki. Hələ ki danışmıram. Amma məni dəymədən mənə də. Dəyəcəksən, onu da deyəcəm. Daha o kimdir, nədir, necədir, özünüz bilərsiniz. Məndən işin olmasın. Mən illərin mədinəsiyəm, necə var idim, elə də qalmışam. Allah ağlımı başımdan almasın. Mən heç kimə qarşı təkəbürlülük etmərəm. Edərəm, kişi xeylağına edərəm. O da qırağda. Görərəm ki, nəsə o ona layiqdir. Edərəm. Amma digər insanlara qarşı mən çox sadəyəm və məni tanıyanlar, bilənlər, məclislərində olduqlarım və ümumiyyətlə çevrəm, qonşularım, nə bilim, hər kəs məni çox gözəl tanıyır. Misalə, sən də məni tanıyırsan, çox gözəl. Bacın da gözəl tanıyır məni. Bacının yoldaşı da məni gözəl tanıyır. Anan da gözəl tanıyır. Sən də gözəl tanıyırsan. Məni gecə 2-də də, 3-də də yıxsa mənim sənət yoldaşlarımla kimsə, mən ona cavab verərəm, mütləq. Mütləq cavab verərəm. Mən bu qədər danışmayacaqdım. Hər birinizin başını ağrıtdım.